Salam dəyərli Səngər TV izləyiciləri, xoş gördük hər birinizi. Dəyərli izləyicilər, Səngər TV-nin efirinə ehtiyatda və istifada olan hərbi qulluqçular tərəfindən daxil olan zəylərdə ən çox suallar demək, cənab prezidentin ehtiyatda və istifada olan hərbçilərin sosial rifahının yaxşılaşdırılmasından ötürü qəbul etdiyi qərarların müəyyən nazirliklər tərəfindən icrasına belə deyək, əhəmiyyət verilməməsi ilə bağlı və yaxud da ki, hələ də indiyə kimi icra olmaması ilə bağlı suallar yer tutur. Və çoxları fikirləşir ki, demək, xüsusi olaraq Dövlət Sosial Müdafiə Fondu və yaxud da ki, Maliyyə Nazirliyi məhkəmə veriləcəkmi? Bununla bağlı ehtiyatda olan polkovnik leytenant İlqar Allahverdiyevin yazdığı bir status var, yazı yazıb səhifəsində. Onunla bağlı mən sizləri məlumatlandırmaq istəyirəm. Demək, Milli Məclisdən zəng gəlibdir. Yəni, məlum problemlərlə əlaqədar olaraq Milli Məclisə ünvanlanan məktublara cavab olaraq. Demək, Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əsgərovun köməkçisi mənə zəng vurmuşdu. Təqribən 20 gün əvvəl həm ona, həm də Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişova elektron şəkildə müraciət edib, ehtiyatda olan zabitləri narahat edən problemləri müzakirə etmək üçün bir qrup zabiti qəbul etməsini xahiş etmişdim. Milli Məclisdən reaksiya verildi və aprel ayında rəsmi qəbullara icaza veriləcəyi halda bizi qəbul edəcəklərini söylədilər. Şərtim oldu ki, yalnız özü bizi qəbul etməlidir, çünki biz onunla görüşüb bəzi qəbul edilən və hüquqlarımızı kobud şəkildə pozan qanun dəyişikliklərinə etirazımızı üzbəyə çatdırmalıyıq. Apreli gözləyək, Allahdan xeyirlisi. Dəyərli izləyicilər, bu sözləri ehtiyatda olan polkovnik İlqar Allahverdiyev bildirib. Dövlət Sosial Müdafiə Fonduna isə hələ də xəbər yoxdur deyən polkovnik leytenant bildirir ki, bu qurumun nümayəndəsi ilə danışan zaman demişdim ki, Məmişova deyin ki, ehtiyatda olan hərbçilərin nümayəndələri onunla görüşmək istəyir. Zəhmət çəkib bizə izah eləsin, görək ki, bizə qarşı olan bu münasibətin səbəbi nədir? Bu qanunsuz təklifləri kim fikirləşir? Niyə bizim hisslərimizlə, əsəblərimizlə oynayırlar? Biz ona nə eləmişik? Sərt şəkildə etirazımı ona çatdırın. Adam pərişandır. 4 mart tarixində ölkə başçısının sərəncamı şərh edərkən heç də buna sevinmədiyi açıq aşkar sezilirdi. Pafosla qayğıdan danışsa da, özü də başa düşür ki, bu Dövlət Sosial Müdafiə Fondunun qayğısı içsə elə dekabrda özü göstərməlidir. Lakin bizim 3 aylıq mübarizəmizdən sonra imzalanan sərəncamı məcburən şərh edib bizim öz adlarına çıxmaları gülünc və absurddur. Amma əl çəkməməliyik, həm inzibati qayda müradiyyət etməklə, həm də bu qurumu kütləvi şəkildə məhkəmələrə çəkməklə hərflərin gücünü bu qurumda olan ağırlı məmurlara göstərməliyik. Çünki onların vəzifəsi bizə xidmət etməkdir və bu işi heç bir minnət qoymadan, heç bir hüququmuzu pozmadan etmədilər. Fəal olun, Dövlət Sosial Müdafiə Fondunu məhkəmələrə çəkmək vaxtdır, yoxsa bildiklərini edəcəklər. Dəyərli izləyicilər, xahiş edirəm bu verilişi paylaşın. Bütün ehtiyatda olan və istifada olan hərbçilərdən xahiş edirik ki, bu mövzunu paylaşın və ictimailəşdirin. Demək, indi suallar olunur ki, niyə Dövlət Sosial Müdafiə Fondu məhkəmələrə çəkilməlidir? İndi bax, yenə də polkovnik leytenant İlqar Allahverdiyev məhkəmədə DSNF-yə qarşı iddia qaldırmaq nə üçün vacibdir suallarına aydınlıq gətirir. 1. Bu, bizim hüququmuzdur. Yəni, zabitlərin, ehtiyatda olan hərbi qulluqçuların və istifadə olan hərbi qulluqçularında, yəni, ümumi gedir də, təkcə
zabit fərqi yoxdur da, gizir, əsgər, polkovnik, general fərqi yoxdur. Yəni ümumi ehtiyatlı olan hərbi qulluqçulardan gedir, ümumi silahlı qüvvələrdən gedir. Hamımız bilməliyik ki, həm ölkəmizin tərəfdaş çıxdığı beynəlxalq qanunvericiliyə, həm konstitusiyamıza, həm də ölkəmizin müvafiq qanunvericiliyinə görə hər kəsin qanunla qadağan olunmayan üsul və vasitələri öz hüquqlarını və azadlıqlarını müdafiə etmək hüququ vardır. Hər kəsin hüququ və azadlıqlarını məhkəmədə müdafiəsinə təminat verilir. Hər kəs dövlət orqanlarının vəzifəli şəxslərinin qərar və hərəkətlərindən məhkəməyə şikayət edə bilər. Bütün fiziki və hüquqi şəxslər özlərinin qanunla qorunan hüquq və azadlıqlarını, eləcə də maraqlarını qoruma və təmin etmək məqsədi ilə qanunla müəyyən edilmiş qaydada məhkəmə müdafiəsindən istifadə etmək hüquqına malikdirlər. Ona görə də hazırki halda Dövlət Sosial Müdafiə Fondu bizə qarşı qanunsuz hərəkətlər etdiyindən ona qarşı məhkəmədə iddia qaldırmaq bizim hüquqi borcumuzdur. 2. Biz DSNF-yə qarşı hansı iddia tələblərini irəli sürməliyik? Dəyərli izləyicilər, xahiş edirəm diqqətlə qulaq asın. Bu həm də hüquqi maariflənmədir. Bu ehtiyatda və istifada olan zabitlərə çox gərəkli bir mövzudur, informasiyadır. Və bunu çox xahiş edirəm ki, paylaşın və bir-birinizə ötürün ki, yəni hüquqlarınızı qorumaqda çətinlik çəkməyəsiniz. Kollektiv müraciətimizdə qaldırdığımız hər üç məsələ ilə bağlı iddia qaldırmalıyıq. Bu tələbləri bir də xatırladıram. Ərzaq payı əvəzinə ödənilən pul kompensasiyanı 2013-cü ildən etibarən hesablamaqla hər il dövlət pərakəndə satış qiymətlərinə uyğunlaşdıraraq ödənilməsi. Yəqin ki, dəyərli izləyicilər, aydın şəkildə yazılıb və başa düşülən tərzdədir. Geniş izaha ehtiyac yoxdur. Pensiyalarımızın hər il qanunvericiliyə əsasən indeksləşdirilərək yenidən hesablanması, ölkə başçısının 23 dekabr 2021-ci il tarixli fərmanına əsasən vəzifə maaşı edilmiş 20% əlavənin pensiyalarımıza hesablanaraq ödənilməsi. Yəni bu üç əsas tələblər səsləndirilməlidir və bunları əsas götürülüb iddia bunun əsasında qaldırılmalıdır. Ərzaq pulu ilə bağlı düşünürəm ki, məsələ aydındır. İndeksləşdirməni bir çox hərbçilər düzgün başa düşmürlər. Bəziləri hesab edirlər ki, güya bu tələb irəli sürsə də bu bizim ziyanımızadır və s. Əvvəla onu qeyd etməli ki, bu məsələ 1992-ci ildən etibarən qanunvericiliyə təsbit olunub. Biz istəsək də, istəməsək də bu məsələ tətbiq olunacaq. Sadəcə bunu doğru düzgün tələb etmək lazımdır. Bu məsələni heç bir halda vəzifə maaşına görə pensiya artımı ilə əlaqələndirməsinlər. Hər iki qanunla təsbit olunub, hər iki hüququmuz qanunda təsbit olunub, birini dondurub, görməməzliyə vurub, yaxud qanundan yığışdırıb, o birisini tətbiq etmək hüquqlarımızın məhdudlaşdırılmasıdır. İkincisi, hər il inflyasiya baş verdiyindən və qiymətlər artdığında manat da dəyərdən düşür. Deməli, alıcılıq qabiliyyətimiz də aşağı düşür. Ona görə də hökumət pensiyanı indeksləşdirəndə pensiyamız artmır. Yalnız itirdiyimiz müəyyən faiz bərpa edilir. Vəzifə maaşı edilmiş 20% əlavə ilə bağlı məsələni də bir çox dostlarımız düzgün qavramırlar, başa düşmürlər. Bu əlavə yanvar ayının birindən pensiyalarımıza məhz artım kimi hesablanmalıdır. 3 aylıq mübarizəmizin nəticəsi olaraq ölkə başçısının 4 mart tarixi sərəncamı ilə artıq 10% maddi yardım təyin olundu. Bunun özü böyük nəticədir. Lakin biz 20% ilə bağlı məhkəmədə iddia qaldıraraq onun pensiyalarımıza məhz artım kimi hesablanmasını tələb etməliyik. Ki, gələn dəfə Maliyyə Nazirliyinin, Əmək və Sosial Müdafiəsi Nazirliyinin, Dövlət Sosial Müdafiə Fondunun bizimlə bağlı təklif verəndə bir də belə şeylərə yol verməsinlər, hüquqlarımızı pozmasınlar. 3. Məhkəməyə müraciət üçün nə lazımdır və bu işdə hansı köməklik oluna bilər? Dəyərli izləyicilər, bir də xatırladım ki, çox maarifləndirici mövzudur, hüquqi müstəvidə, hüquqi bazaya, hüquqi qanunlara söykənən
bir yazıdır. Xahiş edirəm ki, bu mövzunu paylaşın. Yəni, qoy hərbçilər hamısı bu məlumatla tanış olsunlar. Hazırki işlə bağlı hər kəsdən ilkin olaraq tələb olunan sənədlər bunlardır. Dövlət Sosial Müdafiə Fonduna müraciət təsdiqləyən sənədlər, ərizə, post çeki, DSF-dən alınan cavab məktubu və konvertin əsli, şəxsiyyət vəsiqəsinin surəti, pensiya vəsiqəsinin surəti, əgər varsa, iddia ərizəsinə əlavə ediləcək digər sənədləri, müvafiq normativ hüquq aktları biz təqdim edəcək. Beləliklə, məhkəməyə müraciət edən şəxsə iddia ərizəsində cavabdeh orqanın, DSF-nin etirazı olarsa, ona qarşı hakimin adına ərizənin yazılmasına proses vaxtı lüzum yarandığı halda vəsadət və sorğuların yazılmasında, məhkəmə müdafiəsinin düzgün qurulmasında, vəkillə təmin olmasında köməkli göstərir. Həm ölkə daxili məhkəmədə, həm də Avropa İnsan Hüquqları Məhkəməsi ilə iş təcrübəsi olan professional vəkillərimiz vardır. Hərbi qanunverici işlə bağlı spesifikanı isə özümüz istiqamət verəcəyik. Bu iş ödənişlidir və hər kəslə fərqli qaydada razılaşdırılır. Çalışırıq ki, hərbçilərə güzəşt olunsun. Sonda polkovnik leytenant deyir ki, bu iş ona görə vacibdir ki, əfsuslar olsun ki, Dövlət Sosial Müdafiə Fondu hərbçilərə qarşı etdiyi qanunsuzluqları davam etdirir. Heç kimin xəbəri olmadan və qanunvericiliyin tələblərinə əhəmiyyət vermədən özünün bildiyi kimi qaydaları müəyyən edir. Aşağıda əlavə edilmiş sənədlər də bunu təsdiqləyir. Bu məsələ həm də yol xəritəmizdə sonuncu bənd kimi qeyd olmuşdur. Ona görə də bu çox vacib bir məsələdir. Məhkəmələrə kütləvi müraciət etməli ki, Maliyyə Nazirliyinin, Əmək Fəaliyyət Sosial Müdafiəsi Nazirliyinin və DSF-nin məmurları gələn dəfə bizə qarşı qanunsuzluq halları ilə bizi sınava çəkməsinlər və bu hərəkətlər edəndə dərindən düşünsünlər. Allah hamımızın köməyi olsun. Dəyərli Səngər TV izləyiciləri, tamaşaçıların, izləyicilərin verdiyi suallara ehtiyatlı olan polkovnik leytenant savadlı zabitdir, hüququ çox gözəl bilir. İlqar Allahverdiyevin yazdığı yazını nəzərinizə çatdırdım. Sizə öhdənizə düşən bu yazılanlara əməl etmək, daha çox ehtiyatda və istifadə olan hərbçiləri bu işə cəlb etmək və bu mövzunu xahiş edirəm, paylaşın, kanalımıza abunə olun, telefon nömrələrimiz var, zəng vura bilərsiniz, e-mail adresimiz var, yaza bilərsiniz. Sağ olun, növbəti görüşə dək.